Sumqayıtda qardaş qardaşı bıçaqlayıb. Hadisə şəhərin 47-ci məhəlləsində, bina 16 durduğumuz bu mənzildə qeydə alınıb. Sənan Babayev qardaşı Sədan Babayeva çoxsaylı bıçaq xəsarətləri yetirib. Yaralı dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Heç kimlə işləri yox, gücləri yox. Uşaqlar da vallahi işə gedirdi, gəlirdi, bilmirəm daha. Həyətə skor gəldi, bir də polislər, ondan bildik. Bizdə olan məlumata görə ata ilə ana nit qüsurudur da bula. Ona görə də biz onlarla əlaqəmiz yoxdur. Dilini bilmirik, başa düşmürük, işkəsilə işləri yoxdur. Belə şirin dilli, mehriban, elə hamısı vallahi. Subaydılar, uşaqdılar, daha biri əsgərlikdən gəlmişdi. 24.06.2024-cü il tarixində saat 21.15-də 2004-cü il təvəllüdlü iki cinsi şəxs Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına sol çanağın açıq yarası diaqnozu ilə daxil olub. Ona zəruri tibbi xidmətlər göstərilib və cərrahi əməliyyat olunub. Hazırda cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir, vəziyyəti stabildir. İyunun 24-də Sumqayıt şəhərində Sənan Babayev qardaşı Səda Babayevə yaşadıkları mənzildə şəxsi münasibətlər zəminində kəsici alətlə xəsarət yetirib. Bununla bağlı ərazi üzrə polis orqanında cinayət işi açılıb. Xəsarətin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertiza təyin olunub.